Əgər valideyn övladının əvəzinə qərarlar qəbul edirsə, hansı oyunu oynamalısan, nə zaman oynamalısan, kiminlə oynamalısan, hansı dərslərini oxumalısan, kiminlə dost olmalısan və hətta hansı ixtisas sahibi olmalısan vəzifə elə bir hala gəlir ki, valideyn övladının əvəzinə kiminlə ailə həyatı qurmalısan deyə bu qərarı da verir. Bu artıq belə üsuldan istifadə olunduğu zaman valideyn övladında yenilikləri öyrənmə istəyini analiz etmə qabiliyyətini doğru saydığımız azadlığını demək olar ki durdurur. İnsan münasibətləri arasında ən uzun müddətliisi valideyn-övlad münasibətidir. Valideynlərimizdə, yəni anamızdan, atamızdan nə görürüksə, hansı ə, həmin duyğu və hisslər də ana dilimizi yaradır və həyatımıza həmin duyğu və hisslər rəhbər olur. Ümumiyyətlə pozitiv valideynlik proqramı haqqında məlumat verməli olsaq, pozitiv valideynlik proqramı 2001-də Avstraliyanın Queensland Universitetinin təhsir və ailəyə dəstək mərkəzinin rəhbəri Mitch Sandersonun həmkarları tərəfindən dən yaradılıbdır. Proqram özü ev təhsili və fərdi təhsilə təhsil modelinə uyğun olaraq yaradılıbdır. Bizim də yerinə yetirdiyimiz pozitiv valideynlik proqramı və ümumiyyətlə pozitiv valideynlik proqramının məqsədi ailə üzləri arasında yaranan stres, mənfi stress hallarının, düzgün ünsiyyətin olmamasının, zorakılığın bütün növlərinin və eyni zamanda laqeydliyin həmin ailənin övladlarının bilavasitə fiziki, emosional, zehni qabiliyyətlərinə mənfi təsirinin valideynlərə göstərmək eyni zamanda valideynləri bu istiqamətdə bilikləndirməkdir online formada apardığımız pozitiv valideynlik seminarlarına Bakı daxil olmaqla ölkənin 21 müxtəlif regionundan valideynlər, valideynliyə namizəd olanlar, bu sahədə təhsil alan tələbələr, ümumilikdə atalar, analar, ataların qatılması ansı ki bizi iki qat sevindirirdi. Ona görə ki, təhsil-tərbiyə prosesində təəssüflər olsun ki, elə nəzərdə tutulur ki, bütün təhsil-tərbiyə yükü yalnız anaların boynunda olur, amma bu iki tərəfli münasibət olduğuna görə mütləq ki alim tərbiyədə ataların da öz mövqeyi, öz qatqısı olmalıdır və bu baxımdan ataların bizim seminarlarımıza qatılması, öz fikirlərini bildirməsi bizi birbaşa da ikiqat sevindirirdi və biz onlardan da yeni məlumat və fikirlər əldə edirdik. Prosvid vadedlik proqramın dörd bir-birilə əlaqəli olan mövzuları əhatə edirdi, amma bütün mövzuların mərkəzində sağlam ailə dururdu. Sağlam ailə dedikdə bu bir qədər sual doğururdu ki, burada sağlam ailə üzlərinin tibbi yönümlü məsələlliyindən söhbət gedir. Əslində bir növbəli sağlam ailə sağlamlığı əksilətdir, amma burada sağlam ailə münasibətlərindən söhbət gedir. Sağlam ailə münasibətləri dedikdə biz bir ailə daxilində, əgər valideynlər arasında, valideynlərin bir-birinə lərinə və ya xuddakı eyni zamanda validenin övladı ilə münasibətdə iki tərəfli hörmət, doğru ünsiyyət metodu, dürüstlük, səmimiyyət, diqqət, olduğu kimi qəbul etmək, qəbullanma və bütün bunların təməlində duran sevgi varsa Biz bu ailə münasibətlərinə sağlam ailə münasibətləri adlandırırıq. Əgər bir ailə daxilində sadaladığım sadaladıqlarım yoxdursa, təbii ki, bu bilavasitə ilk növbədə bu ailənin övladlarının fiziki, emosional, psixososial, zehni qabiliyyətlərinə müsbət təsir göstərir. Mütləq hər bir ailənin təhsil-tərbiyə metodu fərqli bir-birindən fərqlidir. Bir ailə daxilində tətbiq olunan tərbiyə üsulu digər ailəyə tamamilə əks-mütənasib ola bilər. Bunun də ilkin səbəbi ondan ibarətdir ki, ailənin özünü yaradan fərdlər hər biri individual fərdi xarakterik xüsusiyyətlərə malikdirlər və bu baxımdan bir ailədə söylədiyim kimi istifadə olunan təhsil-tərbiyə üsulu digər ailədə istifadə olunanda o qədər də uğurlu alınmaya bilər. Və biz də məramımız pozitiv vədənlik proqramı və seminarları zamanın zamanı, zamanı. valideynlərə hər hansısa bir ə, ailə daxilində tətbiq olunan təlim tərbiyə üsulunun doğru və ya yox ki səhv olduğunu müzakirə etmək deyil. Tam tərsində məqsədimiz valideynlərə validənlik yolunda onlarda özünə inam və özünə təsir qabiliyyətini artırmaq və övladları ilə münasibətlərdə hər hansı bir suallar yaranarsa, o istiqamətdə onlara dəstək göstərməkdir. Məsələn, valideynlərlə ünsiyyətimiz zamanı valideynlərdən müxtəlif sayda söylədiyim kimi suallar ünvanlanır. Seminarların birində valideynləri tez-tez narahat edən bir sual var. Hələ hələ indiki dövrdə, COVID dövründə bilirsiniz ki, məktəblər bağlı oldu və məktəblər bağlı olduğuna görə bütün təhsil tədris prosesi onlayn formada aparılırdı və bu valideynlərə ikiqat belə deyim, problemlər yaradırdı, bir növ yenilik gətirdi onlara. Tez-tez verilən suallardan biri də valideynlər tərəfindən ondan ibarət idi ki, mənim övladım, övladım kitab oxumağa, dərslərini öyrənməyə həvəs göstərmir. Mən hansı üsul vasitəsilə ona kitablara həvəs yarada bilərəm? Valideynə sual ünvanladığım zaman ki, siz özünüz də kitab oxuyursunuzmu gün ərzində? Qeyd elədi ki, təəssüf ki, mənim buna vaxtım yoxdur. Baxın, burada məsələ ondan ibarət olur ki, valideyn övladını müəyyən bir istiqamətə yönləndirmək istəyir. Əgər bu misaldan götürsək, kitab oxumasını, dərs oxumasını, marağını artırmasını istəyir. Amma Biz ümumiyyətlə insan elədir ki, onlar əməllər üzərində öyrənirlər, sözlər üzərində deyil də. Əgər valideyn özü gündəlik olaraq evdə kitab oxumursa və valideynin övladı onu davamlı olaraq telefona baxan vəziyyətdə, televizora baxan vəziyyətdə görürsə, təbii ki, sonradan qayıdıb ona demək ki, sən dərslərini oxumalısan, sən kitab oxumalısan. Bu məsləhətləri vermək bir qədər düzgün alınmır. Valideyn özü gün ərzində bunun bir grafik halına gətirsə, özü kitab oxusa və ya xoddaki yatmazdan qabağı övladına kitab oxuduğu zaman təbii ki, onda da kitablara maraq yarana bilər. E, bu məsələlərdən sonra biz ə, təbii ki, seminarlardan ə, davamlı olaraq seminarlarımız müxtəlif ə, vaxt aralığında müxtəlif valideynlər aparılırdı və seminarlarımıza qatılan valideynlərdən biz fikirlər alırdıq artıq. Fikirlərdən e, valideynlər bizə geri dönərkən, e, bu verilən məsləhətləri zamanla tətbiq elədiklərini və asta-asta -asta bunun belə deyim, effektini gördüklərini söylədilər. Bu təbii ki, bizi sevindirirdi. Ona görə ki, bizim elə məqsədimiz də ondan ibarət idi ki, valideynlərin sualları istiqamətindən onlara dəstək göstərmək, onlara köməklik göstərmək və əgər onlar bu verilən məsləhətləri tətbiq edib və uğurunu görürdüsə, bu bizim sözün əsər mənasında iki qat sevindirirdi. Biz sağlam ailə münasibətlərindən söhbət aparırıq, amma təbii ki, Tərim tərbiyə sistemində bütün yükü də yalnız və yalnız valideynlərin üzərinə yüklənməy olmaz. Avstraliya ailə istatistiklar institutdu buna dair bir tədqiqat aparıbdı və müəyyən edibdir ki, ümumiyyətlə bir fərdin xarakterik xüsusiyyətlərinin yaranmasında ona təsir edən bir sıra amillər var. Təbii ki, ilk amillərdən biri hər bir insanın, hər bir fərdin DNA-ya yapsı, yəni genetikasından irəli gəlir və nəsildən-nəsilə ötürülərək insan xarakterində öz təzahürünü göstərir. Növbəti əsas təsir edən amillərdən biri bayaqdan üzərində səf də apardığımız sağlam ailə münasibətləridir. Yəni ailə fərdlərinin bir-birlərinə təsirləridir. Burada ata, ana ilkin etapda gəlir, sonraki mərhələdə artıq nənə, baba, qohumların təsiri bir insanın fərdi xüsusiyyətlərinə əsas təsir edən amillərdən hesab olunur və təbii ki sosial mühit. Hətta seminarların birində mənim xatırlayıram ki, valideynlərdən biri həddindən artıq diqqətlə qulaq asırdı və sonda belə bir fikir söylədi ki, maraqlı fikirlər söyləyirsiniz, amma mən valideyn olaraq gənəsin yəni fikirlərinizə əsasən gözümün qabağını öz ailə münasibətlərimi gətirirəm və görürəm nəzərə və görürəm ki, bizim ailə münasibətlərimiz sizin bəhs etdiyiniz sağlam ailə münasibətləri üzərində qurulubdur. Amma mən övlad mən ətraf mühitdən qorumaq istəyirəm. Ona görə ki mən ətraf mühitə güvənmirəm. Bu bir növ bəli, insana söylədiyim kimi fərdi xarakter və xüsusiyyətlərinə təsir edən əsas faktorlardan biri də məhz sosial mühitdir. Yəni hal-hazırda bizim ətrafımızda olan hadisələr, insanlar bizim fərdi xarakterik xüsusiyyətlərimizi təsir göstərir. Amma digər tərəfdən də valideyn daima olaraq övladını sosial mühitdən, ona görə ki, insan orqanizmi sosial mühitə adaptə edən, sosial mühitdə olan fiziki, mədəni proseslərə adaptə ol olan bir genomla doğulur və bu normal bir haldır. Əgər ailə, yəni əzəldən sağlam ailə münasibətləri üzərində o valideyn övladını tərbiyə edir və onu hazırlıqlı formada sosial mühitə təqdim edirsə, o zaman Ana valideynin sosial mühitdən təbii ki, qorxmalı deyil. Baqda bu bu məsələni qeyd elədim ki, hər bir valideyn övladını sevir və qoyulan qadağalar, kontroller hər biri bu sevgidən irəli gəlir. Amma bəzən bu qadağalar, bu münasibət hiperkontrol vəziyyətinə gəlir, hansı ki, biz bunu normalda zəhərli tərbiyə üsulu adlandırırıq. Əgər valideyn övladının əvəzinə qərarlar qəbul edirsə, məsələn, hansı oyunu oynamalısan, nə zaman oyna oxumalısan kiminlə oynamalısan, hansı dərslərini oxumalısan, kiminlə dost olmalısan və hətta ki hansı ixtisas sahibi olmalısan. Bu vəziyyət elə bir hala gəlir ki, valideyn övladının əvəzinə kiminlə ailə həyatı qurmalısan deyə bu qərarı da verir. Bu artıq belə üsuldən istifadə olunduğu zaman valideyn övladında yenilikləri öyrənmə istəyini, daha sonra analiz etmə qabiliyyətini, doğru saydığımız azad ını demək olar ki, durdurur və bu baxımdan tərbiyə üsulunda biz bunlara yol verməməliyik ki bizi əhatə edən mühitə sağlam bir fərd, sağlam bir fikirli fərd təqdim edə. Əgər valideynlər övladlarını doğru bir fərd kimi sosial mühitə təqdim etmək istəyirlərsə, ilk növbədə valideyn olduqdan sonra hər bir valideyn övladının varlığını qəbul etməlidir. Ona bu mərhələdə güvən və təhlükəsizlik hissini verməlidir. Onu övladını olduğu kimi, olduğu qabiliyyət və potensiallara uyğun olaraq dəyərləyir əndirib qiymət verməlidir və hər zaman onun yanında olub ona ən gözəl formada onun ən gözəl halı olmağa köməyliyini və dəstəyini göstərməlidir. Yalnız bu zaman biz bu münasibəti, valideyn övlad münasibətini doğru münasibət adlandıra bilərik və ümumiyyətlə bu mühiti sağlam ailə münasibəti, sağlam ailə mühiti adlandıra bilərsiniz. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin patron icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmək imkanı əldə edəcəksiniz.